Teşekkürler, Mehtar. Teşekkürler, çok hoş sağ olun. Geldiniz. Sabahınız olsun. Hakikaten hürmet ettiğimiz bir insan. Güzel klanet ifaçı Gula Mirza Mirza'ya edip. Sabahınız xeyirli ve uğurlu olsun. Müsbət təsir bağışladı sizin ilk ifanız. Ben de sizi salamlayıram. Bütün tamaşaçıları, xalqımızı, rəhbərlik olmağına, sizin bütün işçilere, əməkdaşlara uzun ömür can sağlığı, işlerimizde uğurlar arzu edirəm. Çok sağ olun ki, dəvət eləmişsiniz. Xalqımızı sabahınız xeyir deyirəm. Bizim dinləyicilərimizə, tamaşaçılarımıza uzun ömür can sağlığı arzu edirəm. Biz de sizi salamlayırıq. Çok sağ olun. Xoş simayla təbii ki. Ve her zaman gülər üzlə qəbul etdiyimiz qonaqlarımızdansınız. Ve bugün hansı ifalar səslənəcək? Repertuarda bir qədər dəyişikliyi var mı? Neleri ifa edəcəksiniz bizim için? Ben her zaman çalışmışam ki, milli ruha üstünlük verim. Yani Azerbaycan ifaçılıq sənətinde yani ki çalışıyorum ki Azerbaycanca ifa edeyim. Tabii ki lent yazılarımda əcnəbi musiqilərdən de istifadə eləmişəm. Ama aslında milli musiqimizə əsas odur gözəl musiqi olsun. Deyirəm Qulam Mirza müəllim, biz ürək xəstəliklərindən danışırıq. Nurani yəqin özünü təsdiqləyirsən. Sağlam insanlarda ürəyi ağrısı ciddi ola bilsin. İndi kimlərsə maraqlı ürəyində problem var yoxsa yox. Bu gözəl musiqi bizi unutdurdu artıq bu xəstəliklə. Görün musiqi nələrə qadirdir. Hətta bir bəziləri oynadı ola bilsin. Nə yeniliklər var yaradıcılıqda? Qastrol səfərləri bildiyimizə görə var. Mən bir həftə bundan qabaq biz Sibirdə çox soyuq olan Sibir, deməli, Rusiyanın ikinci şəhəri olan Sibir, Novosibirsk deyirlər, Yeni Sibir və Novokuznetsk, Yeni Kuznetsk şəhərində oldum. Çox soyuq bir ölkə, yerdir. Neylə bağlı getmişdiniz? Bundan qabaq Sibirə gedirdilər, sürgün edirdilər. İndi qastrola gedirlər ora. Böyük dahi şairi. Sürgün edilir. Ama indi cemaat özü gelir ola. Xoşluqla gedir. Xoşluqla gedir. Soyuqdur, havası çok soyuqdur. Kəskin havası var. Yani ölkədə torpağdan elə qaz çıxır, kömür çıxır. Buradan nəfəs alırsan oradan qapqaradır. Bütün qar bu dəqiqə yağır, iki dəqiqə qapqara olur. Yani orada çok hava... İnsanlar ama yani yaşayırlar. Yaradırlar. Neylə bağlı gedişiniz? Səfərə getmişdi, Azərbaycan 10 günlüyüdür. Diaspor dəvət eləmişdi, o da Azərbaycan diasporu. Bizim həm yerlimiz, elə hamımızın həm yerli xaçmazlı balası Fikrət Qasımov bizi dəvət eləmişdi. Bir də mənim balacı qardaşım orada yaşayır. Onlar dəvət eləmişdilər, yəni qardaşım Zakir Mirzəyev, bir nağaraçalan Sadıq Cəfərov, mən bir yerdə çeyirli, bir yerdə işləyirik. Və qalan sastav da oradan, yəni... Biraz yol xərcləri yüksək olduğuna görə oradan dəvət. Amma əsas səstab buradan getmişdi, qrupa buradan getmişdi. Yəni, çox maraqlı görüşlərimiz olub orada. Bizə bir böyük Zakir qardaşıma 70-liyi ilə bağlı medal verdilər orada. Çox gözəl. Qramota təqdim, hamımıza qramota verdilər. Təbrik edirəm. Çox maraqlı bir yəni, görüş. İndi yəqin ki, görüntüləri inşallah.
sağ olun. Çok teşekkür ederiz Seyfanıza göre. Həqiqətən də müsbət təsir bağışladı. Həm bizə, həm də ki, inanırıq ki, bizi izləyən hər kəsə. Hansı hava idi bu? Bir qədər məlumat verərdiniz. Rahab rəngi idi. Biz bunu 99-2000-ci illərdə bunu ansambl, neftçi ansamblarının çalışırdım o vaxtı. Yəni, az konsertdə işləmişəm, 10 il Muğam Teatrında Rəhmət İslam müəllimdən, böyük sənətkarımızdan bir yerdə çalışmışam. Çox böyük sənətkarlarla, yəni mən iş birliyində, yəni çiyin içində çalışmışam. Sonra da mən Muğam Teatrından sonra mənə dəvət elədilər neft, yağ, istehsalat bilinən. Orada çalışdım. Elə orada da biz ansamblla bu rəngləri çalırdıq. Fikirləşdim ki, ansamblla çalmaq ayrı, instrumental versiyada. Solo, tək. Bəli. Bu da Rahab rəngidir. Çox yəni çalınmayan rənglərdən biridir. Bunu da lentə almışam, bilmirəm de dinləyicilər bunu necə görür. Maraqlıdır. Bax, indi hansı müğənnilərin, hansı musiqiçilərin işbirliyiniz var? Hazırda. Müğənnilər, yəni mən həmişə çalışmışam ki, gözəl sənətkarlarla, böyük sənətkarlarla onlardan bəhrələnmək, onlara onlardan qidalanmaq və öz biliyimi də onlara çatdırmaq, yəni çalışmışam ki, onları müşayiət etmək. Mən çoxu vaxtı sola ifa eləməmişəm. Son dövrlərdə mən solaya üstünlüyü vermişəm. Amma neçə illər mənim elə gəncliyimdən demək olar ki, mən çox sənətkarları müşahidə etmişəm. Mirza Babayevdən belə, Oktay Ağayevdən tutmuş. Bir dənə Zeynəb xanımları var müşahidə etməmişəm. O qismət olmayıb. İnşallah, yəni yəqin ki, bütün sənətkarları mən sağlığında onlara uzun ömür, can sağlığı, uğurlar arzu edirəm. Keçinə Allah rəhmət eləsin. Böyük sənətkarlarla əgər işləmək mənə nəsib olsun, mən özümü çox xoşbəxt hiss edirəm ki, o sənətkarlardan mən qidalanmışam. Oradan da mən yəni o ansambldakı çalmışam, bu Rahab rəngi çalmışam, Şur rəngini çalmışam. Çox rənglərə mən çalışmışam ki, yeni nəfəs verim. İndi bilmirəm onu dinləyəcəyəm. Maraqlıdır. Bir də bilmirəm təqdim edəcəyimiz ulduzlarla bir yerdə iş birliyiniz olub yoxsa yox, onu deyə bilmərik. Gelişinlə ləzzətlə. Gülzarə Ağayevlə mən iş birliyim bir neçə onun klipində daha doğrusu ifa eləmişəm. Amma çəkilməyə zaman olmayıb. Burada olmamışam, xarici ölkədə olmuşam. Sonra Faiq Ağayevin bir Əlbaba Məmmədovun bir mahnısı var. Onunla mən çalmışam. Amma yenə də çəkilişdə mən yəni burada olmadığıma görə başqa Akif Süleyman bəyli. Çox gözəl. Və qarşıda hansı planlarınız var, hansı işlər var, yeni ifalar var mı yazdıracaqınız? Çox gözəl buyurursunuz. Qarşıda mən bu ay, deməli may ayında biz musiqiçilərin demək olar ki, boş günləri çox olur. Ona görə fürsətdən istifadə edirəm bu ayda. Humayun tamam dəstgahı, yəni 7-8 muğam dəstgahı yazmışam. Lenti almışam daha doğrusu. Neçə il bunlara bax. Yaxın zamanlarda. İndi istəyirəm Şur muğamı çalım. Yəni çox çətin muğamdır. Klarnetdə demək olar ki, az ifaçılar, keçmiş ifaçılar çalıb. Yəni Ələkbər Əsgərov, Dahi Sənətkar, Bəhr Hüseynov, Vəli Qədimov. Bunları ifa ediblər. Mən də istəyirəm ki, onların yolunu davam edeyim. Keçmişini deyib bilməyən gələcəyim qura bilməz. Mən də istəyirəm ki, onların yolunu az çox davam edeyim və Humayın tamam dəstgah muğamı lenti alın. Bir də Şur. Çox çətin muğamlardır ikisi də. Onların ikisini də inşallah Allah qismət eləyər bu ayda lenti alaram. Bir neçə dənə də instrumental versiyada Türk musiqisidir. Azərbaycan qədim oyun havalarından istəyirəm bu ayda lenti alın inşallah. İnşallah uğurlar arz edirik sizə bu işdə. Biz də sizə hazırda sizə işdə. Hansı ifa olacaq, səslənəcək? İnşallah Qaçaq Nəbi. Yəni xalq mahnısıdır. Qaçaq Nəbi. İstəyirəm onu lenti alın. Daha doğrusu ifa eləyəcəksiniz, dinləyəcəksiniz.
Koroğlu bir oturuma koyunun bir şapkasını yermiş. Ama bu kadasını aldığı bir cönceni hopmadan ötürü. Cönceni faydadan. Teşekkürler, çok sağ olun. Hakikaten maraqlıydı. Rejissorumuza teşekkürümüzü bildirir. O filmden o kadrlarla anında təqdim edilir. Sinkron üst-üstə təşkil. Belə təşəkkür edirəm ki, sizin əməkdaşlarınız burada yani yeni bir klip yaradırlar. Görsünüz canlı efirdə birbaşa... Birbaşa klip yalandı burada. Mən beləcə bir şey eşitməmişəm, ya görməmişəm maşallah. Peşəkar. Sizə peşəkar sənətkarlarınıza, bütün xalqımıza... Yani emektaşlara ben baştan teşekkür ederim. Can sağ olun. Musiqlərinizi bak gözəl ifa etməyinizi ya belə ilhamlandırıb bizim emektaşlarımızı. Teşekkür ederim. Sizden çok rahatsızdır. Çünkü musiqişler ne kadar musiqlər bak belə gözəl ifa edirlərsə insan bir növ... Həvəslənir istəyir. Hər ifaçı da musiqini ifa edir. İnsan durub rəqs eləmək istəmir. Bax belə hallar da olur ki, yəni elə gözəl çatdırmalıdır ki, bəzən deyirlər ki, insan ürəyi gözəl olanda o musiqilərin öz əksini tapır. Nə qədər insan ürəyi gözəldirsə, bir o qədər musiqi daha gözəl alınır. Bax bunu çox vaxt musiqiçilərdən eşitmişik. Belə fikirlər səsləndirirlər. Ola bilsin ki, sizin ürəyiniz necə? Bax belə musiqi. Fürsətdən istifadə edib sizin daha doğrusu bizim hamımızın gözəl qardaşımız müdiriyyət başda olmaqla sizə əməkdaşlara hamısına uzun ömür can sağlığı, işlərinizdə müvəffəqiyyətlər, uzun ömür can sağlığı, işlərinizdə nailiyyət, yeni nailiyyətlər arzu edirəm. Siz sağ olun, qarşılıqlı dərmişəm. Minnətdarıq.